Bakının Binəqədi rayonunda yol qəzası baş verib. Kanal 10 TV APA istinadən xəbər verir ki, hadisə Ziyabinyadov prospektində qeydə alınıb. Belə ki, Toyota markalı maşının sürücüsü metronun Karoğlu stansiyası istiqamətində hərəkətdə olarkən idarə etməni itirərək maşın aşırıb. Həmin istiqamətdə olan Hyundai, Opel və digər Toyota markalı maşınlarının sürücüləri sükanı nəzarəti itirərək ardıcılıqla bir-birinə çırpılıblar. Nəticədə Toyota markalı maşında olan 2 nəfər xəsarət alıb. Hadisə yerinə təcili təxirə salınmaz tibbi yardım xidmətinin əməkdaşları cəlb edilib. Yolda hərəkəti bərpa etmək üçün yol patrol xidmətinin əməkdaşları əraziyə evakuator xidmətini çağırıblar. Maşınlar ərazidən götürülüb, hərəkət bərpa edilib. Hadisənin təfərrüatları araşdırılır. Kanal 10 TV, Bakı.